Aparılan yeni tədqiqatlar yuxunun yaddaşın formalaşmasında həlledici rolunu üzə çıxarır. Yuxu və ya onun olmaması hipokampal nöronlara dərin təsir göstərir. Yuxunun olmaması məlumatı yadda saxlamağı son dərəcə çətinləşdirir. İki yeni araşdırma bunun niyə baş verdiyini, yuxu zamanı beyində nələrin baş verdiyini və xatirələrin formalaşmasına kömək edən və ya zərər verən yuxusuzluğu ortaya qoyur. Michigan Universitetində aparılan araşdırmalar yaddaşın formalaşmasına kömək etmək və ya zərər vermək üçün yuxu və yuxusuzluq zamanı beyni müşahidə edib. Nəticədə beyin neyronlarının yuxu zamanı xatirələri formalaşdırmadığı sübut edilib.